Salam əziz və dəyərli Uğur Mozaikası kanalının izləyiciləri. Bugün biz sizdən dinamikadan 1993-cü il 1-ci, 2-ci qruplar variant B-ni işləyəcəyik. Onu da əlavə edeyim ki, dinamikadakı testləri ardıcıl şəkildə izləmək istəyənlər kanalımızdakı dinamika playlistinə daxil olaraq videoları əldə edə bilərlər daha doğrusu. Birinci sualla başlayırıq. 56 vurulsun -15. 14 vurulsun 20 çıx 5'i 10'a vuranda 50. Bu -30 eləyir. -15'e böləndə 2. 14 ilə 56 gedəcək 4. 4'ü 2'yə böləcək, eləyəcək 2. Deməli, birinci sualda düzgün cavab 2'dir. İkinci sualla davam edirik. P kvadratı bilirik ki 25 5'in kvadratıdır. 7p çıxılsın 35'i də vuruğu 7 olan 7 vur 5 şəklində yaza bilərik. Aşağıdan 7-ni çölə çıxardacaq. P çıx 5 qalacaq. Bunu isə P çıx 5, P üstə gəl 5 şəklində müxtəsər ulmağın qaydası ilə yazacaq. P çıx 5'lər gedəcək. Yekunda P üstə gəl 5 bölünsün 7 alınacaqdır. Bu da D variantı edəcəkdir. Üçüncü sualla davam edirik. 12 ədədi 96-nın neçə faizıdır? Bir A ədədi B ədədinin neçə faizidir deyəndə birinci gələn surətdə, ikinci gələn məxrəcdə yazılır, 100-ə vurulur. Yəni 12 böl 96-nı 100-ə vururuq. Bununla bu gedir 8'də 1, 12'yə. 4'ə bölünəndə 2, 4'ə bölünəndə 25. Nəticədə 25'in yarısı, yəni 12 tam 10'da 5'i almış oluruq. Davam edirik. Dördüncü sual. İki düz xətt kəsişməsindən alınan bucaqlar. İki düz xətt kəsişməsindən bir qarşılıqlı bucaqlar alınır ki, bunlar bərabərdir. Bir də qonşu bucaqlar alınır. Bunların cəmi 180'dir. Biri o birindən 20 dərəcə böyükdürsə, deməli biri x, biri x üstə gəl 20'dir. Yəni bunlar bərabər olmadığı üçün qonşu bucaqlar sayılır. Və qonşu bucaqların da cəmi siz bilirsiniz ki, 180 dərəcəyə bərabərdir. 20 dərəcəni sağa atdıqda çıxılır. 2x bərabərdir 160 dərəcə. Vur 2 olduğu üçün bölürük 80 dərəcə. Deməli, kiçik bucaq 80 dərəcədir. 180'dən də 80'ə çıxanda böyük bucaq 100 dərəcə olacaqdır. 5-ci sualla davam edirik. 2x bölünsün 3, 5 bölünsün 4. Tənasübün qaydasına görə kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. X də bərabərdir 15 böl 8, x də bərabərdir 1 tam 8'də 7. Doğru cavab Y variantıdır. 6-cı sualla davam edirik. Deyir ki, kök altda 13 çıxılsın 1'i, kök altda 13 üstə gəl 1'ə vururuq. Bu müxtəsər ulma düsturudur. A çıx B, A üstə gəl B. Yəni A kvadratı çıxılsın B kvadratını alırıq. Birincinin kvadratı 13 eləyir. Kvadrat kök aparır, modulu çıxır. İkincinin də kvadratı 1. 13'dən 1 çıxırıq. 12 eləyir. Düzgün cavab C variantı. 7-ci sualla davam edirik. 2 kosinus 15 dərəcə vurulsun. Kosinus 75'i də 75'in yerinə 90 çıx 15 dərəcə yazılır ki, çevirmə düsturuna keçək. O zaman 90'ı görən kimi ad dəyişib sinus 15 olacaq. Birinci rub olduğuna görə birinci rubda hər ikisi müsbətdir. Və siz bilirsiniz ki, 2 kosinus alfa sinus alfa harda görsəz, burada təkrar yazıram. Artıq neçənci videoda yazıram. Sinus alfa, kosinus alfa. Bax bu bizə sinus 2 alfanı verir. Yəni sinus dərəcənin 2 qatı 30 dərəcə. Sinus 30'da nə alır? 2'də 1, 0 tam 10'da 5. 8-ci sualla davam edirik. Kosinus alfa 13'də 12'dir. Sinus alfanın düsturu var. Plus minus kök altda 1 çıxılsın kosinus kvadratı alfa. Bax, bu düsturlar əzbərə bilməlidir. Burada da kosinus alfanı soruşanda sinus kvadratı olur burada. Birinci rub bucağı olduğu üçün müsbətdir. Yəni müsbət 1 çıx kosinusun kvadratı, yəni 169'da 144. Sinus alfa bərabər, yəni bunun kvadratı yüksəltdik. 169 ortaq məxrəc, çarpaz vuranda 169'dan 144 çıxırıq 25.
O zaman sinus alfa bərabərdir. Buradan 13, buradan 5 çıxır. Müsbət olaraq təbii ki, birinci bucaqdır. 8-ci sual izah olundu. 9-cu suala keçid edirik. Baxın, əsaslar eyni olanda qüvvətlər toplanılır. Vurma zamanı 3/1, üstünə mənfi 2/1 gəlirəmsə, çıx 2/1, üstə gəl 6-da 7. 3 üstü orta məxrəc 6. Bunlar tərəfli 2-yə vururam 6-da 2, çıx 3-ə vururam 6 olması üçün 6-da 3, üstə gəl 7. Bu da bərabərdir. 3 üstü 6-da 6 eləyir 20. Mənfi 1, bu da 7. Bu da 3 üstü 1 eləyir, yəni düzgün cavab 3 etməkdədir. 10-cu sualla davam edirik. Ədədi silsilədə A-nin düsturu, uşaqlar, A1 üstə gəl n çıx 1 vurulsun D-dir. Bax, bu bizim A-nin düsturudur. A5-i soruşduğuna görə A1 üstə gəl n çıx 1, yəni 5-dən 1 çıxanda 4 dənə D. A5 bərabərdir A1-in yerinə 3 yazıram. 4 vurulsun D-nin yerinə 2 yazıram. 8 üstə gəl 3, 11 etməkdədir. Düzgün cavab D variantıdır. 12-ci sual sadə bərabərsizlikdir. 5x çıxılsın 1 böyükdür 14-dən. O zaman 5x böyükdür 15-dən. Vur x olduğuna görə 15-i də 5-ə bölürəm. 3. 3-dən böyük nə deməkdir? C variantı. 12-ni də izah elədik. 13-cü sualla davam edirik. Daha doğrusu 12-ci sualla davam edirik. Kubun tam səthinin sahəsi, əziz şagirdlər, 6a kvadratıdır. Bunu verib 54. O zaman 6a kvadratı 9 eləyir. A da müsbət 3. Əslində a kvadratı 9-u başqa yerdə istəsəz plus minus 3 çıxır. Sadəcə til hər zaman müsbət olduğuna görə müsbət 3 götürülür. 13-cü sual. BOC 66 dərəcədir. Eyni zamanda bu qövs 66-dır. Bucaq A isə eyni qövsə söykənir. Daxilə çəkilmiş bucaq isə söykəndiyi qövsün yarısıdır. Yəni 33 dərəcə B variantı. 14-cü sual. Aşağıdakı bərabərsizlikdən hansı düzgün deyil? Təbii ki, burada düzgün olmayan A variantıdır. Çünki ortada toplama olmalıdır ki, sən 7-ni 3-ə vurub 21 yazasan. Ortada elcilər aşağılar eynisə çıxmadı ki, vurulur. Elci 49, 7-nin kvadratıdır 49. Belə olduğu halda 2 qarşıya vurulur. Vuruq şəklində düşür. Burada da elci 10 əsasdan deməkdir. Burada da fikir verirsinizsə, deməli 100.000-də 1-dir. Yəni 10 üstü mənfi 5-dir. Burada da mənfi 5 düşür qabağa. Qalır loqaritm 10-dan 10. Loqaritmada yuxarı və aşağı eynidirsə, bu 1 deməli. Yəni 10 üstü 1, 10 eləyir. Cavab olur mənfi 5. Y variantı da bu səbəbdən doğrudur. 15-ci sualla davam edirik. 15-ci sual. 8 üstü x vur 8 kimi yazılır. Çıx 5 vurulsun 8 üstü x bərabərdir 24. 8 üstü x-i mötərizə xaricini çıxardıram. 8 çıx 5 qalır. Yəni belə deyim də 8 dənəsindən 5 dənəsini çıxırsan. 3 dənə 8 üstü x qalır. Onda 8 üstü x bərabərdir 24-ü 3-ə bölürsən 8 qalır. 8 üstü 1. Deməli x-in yerində 1 olmalıymış. Bunu sadəcə yerinə qoyaraq da yoxlaya bilərsiniz bu tipli misallarda. 16. Loqaritmik tənlik həll edən zaman yuxarı bərabər olur. Əsasın üzərinə cavab gəlir. Yəni A üstü B olur. Bu qaydaya əsasən, baxın bunu əzbərləyin ki, bunlar şablondur, istifadə olunandır. Yuxarıdakı bərabərdir 2-nin kubuna. Yəni 2x çıx 3 8-dir. 2x bərabərdir 11. X də bərabərdir 11-i 2-yə bölürəm. 5 tam 10-da 5. Deməli, düzgün cavab 5 tam 10-da 5-dir. 17-ci sualla davam edirik. Trigonometrik tənlik. Əziz şagirdlər, burada ki, kosinus kvadratı x var. Burada dərəcə aşağı salma düsturundan istifadə edəcək. Kim bunu bilmirsə, bunları tez sürətli şəkildə yazıram. Bir yerə yazıb əzbərləsin. Tangens kvadratı x sinus bölü kosinus olduğuna görə 2-lər gedir. 1 çıx kosinus 2x bölü
1 üstəgəl kosinus 2x. Təbii ki, kotangens kvadratı x da bunun tərsidir. 1 üstəgəl kosinus 2x yuxarıda, 1 çıx kosinus 2x aşağıda. Bax, bu dərəcə aşağı salma düsturlarını qeyd dəftərinizdə yazıb mütləq şəkildə əzbərləməlisiniz. Mütləq şəkildə. İndi 17-ci misalda biz nə edirik? 4 vurulsun, kosinus kvadratının yerinə 1 üstəgəl kosinus 2x bölü 2, üstəgəl kosinus 2x bərabərdir 5. Bundan bu gedir 2. Axı bu mötərizə kimi təsəvvür olunur? Yəni hər ikisinə vurulur. 2-ni 1-ə 2, 2 kosinus 2x. Üstəgəl kosinus 2x bərabərdir 5. Bu eləyəcək 3 dənə kosinus 2x. 2-ni o tərəfə atanda 5-dən 2 çıxıram 3. O zaman kosinus 2x eləyəcək 3 bölü 3, yəni 1. Biz nə edirik? Bu sadə xüsusi halı olan kosinus tənliyini həll edirik. Kosinus 1-i harda alır? 2 pi k'larda. X də bərabərdir pi k'lar. Təbii ki, k daxildir. Z şərti hər zaman veriləcək. Hə, pi k C variantı. Sadəcə k-nı birinci yazıblar. Yəni vurğuların yerini dəyişiblər. İndi baxırıq 18-ci sualımıza. 18-ci sualımıza. 2 üstü 2x-i 2 üstü x-in kvadratı. Bunların yerini dəyişə bilərəm. Vurulanda belə olur. 14 vur. Burada toplama olduğuna görə 2 üstü 1 vurulsun. 2 üstü x yaza bilərəm. Qüvvətlər toplanılır. Çıx 29 bərabərdə 0. 2 üstü x-in kvadratı. 14'ü 2'ye vururam. 28 dənə 2 üstü x. Çıx 29 bərabərdə 0. Burada sanki t'nin x-in yerində bu durub. Viyetə görə mənfi 29 və 1'dir. Çünki hasili mənfi 29, cəmi isə mənfi 28 edir. İndi biz 2 üstü x-i tapdıq, axı x-in yerində bu dayanıb. Bu mənfi 29 ola bilməz. Üstü funksiya müsbətdir. Bu getdi. 2 üstü x-in 1 olma ehtimalı var. O zaman da gərək x nə olsun? 0 olsun. Gətirib yerinə x-in 0 qoyaraq da hesablaya bilərdik. 19-cu sualla davam edirik. Kvadrat tənliyi 19-cu sualda. Baxın əziz şagirdlər, kvadrat tənliyin o zaman bir həlli var. Bəzən buna 2 bərabər həldə deyirlər. O zaman olur ki, diskriminant, yəni b kvadratı çıx 4ac ilə ki hesablayırıq, o 0-a bərabər olsun. 36 çıxılsın 4 vur kvadratın qarşısındakı a-dır 1. C-nin yerində a kvadratı bərabərdir 0. 36 bərabərdir 4a kvadratına. A kvadratı bərabərdir 36-nı 4-ə böldüm 9. A da bərabərdir plus minus 3. Deməli, burada 19-da düzgün cavabımız B variantı olacaqdır. 20-ci suala baxırıq. Düzbucaqlı üçbucağın hipotenusu 13, bir kateti 5'dir. Pifagor teoremindən gedərək katetlərin kvadratları hiponun kvadratına bərabərdir. 25 üstəgəl x kvadratı 169'dur. X kvadratı bərabərdir 144. Adi tənlikdə plus minus 12 çıxır. Sadəcə tərəf mənfi ola bilməz. Yəni x-in yerində müsbət 12'dir. Üçbucağın sahəsi isə düzbucaqlı üçbucaqda AB bölü 2'dir. Yəni 5'i 12'yə bölüb 12'yə vurub 2'yə bölürəm. Bu da bizim üçün edəcək 30. Deməli, axtardığımız sahə 30 imiş. 21-ci sualla davam edirik. Baxın, funksiyanı verir. Törəməni tapıb yerinə 1 qoymağımızı istəyir. Törəməni tapanda buna bir x kimi baxırıq. Vahid bir məchul kimi baxırıq. 2 düşür qabağa və bunun qüvvəti 1 olur. Və 1-də axı burada özü mürəkkəbdir. Biz sadə kimi baxdıq. İçərinin törəməsinə vururuq. 2x üstəgəl 6-ya. 2'lər gedir. İndi gətirib yerinə 1 qoyuruq. 1 qoyuruq, 1 üstəgəl 6, 7 eləyir. 1 qoyuruq, 8. 7 vur 8, 56 etməkdədir. İndi 22-ci suala baxırıq. Baxın, buradan sərbəst həddimiz kökləri hasilinə bərabərdir. Buradakının B-nin əksi isə köklər cəminə bərabərdir. Yəni Wiyet teoreminə əsasən. Biz burada kvadratın əmsalı 1 olduğu üçün bu üsuldan istifadə etdik.
Bizə deyir ki, x1 bölünsün x2, x2 bölünsün x1. Ortaq məxrəc x1 var, x2 hasildir. Çarpaz vuranda x1 kvadratı üstəgəl x2 kvadrat eləyəcəkdir. Köklər hasilinin yerinə 10 qoyuruq. Kvadratlar cəminin yerinə isə müxtəsərə əsasən a üstəgəl b kvadratından 2 dənə AB çıxırıq hasilin. Cəm 7-dir, kvadratı 49, 2-ni də vururuq hasil 10-a. Deməli, nə qalacaq burada? 49 çıxı 20, 29 böl 10. Yəni 2 tam 10-da 9. Deməli, axtardığımız C variantı 2 tam 10-da 9 olacaqdır. 23-cü sualla davam edirik. Loqaritm 3-dən x, loqaritm x-dən 9-da 1, 3 üstü mənfi 2-dir. Çünki 9 üçün kvadratıdır, məxrəcdədir deyə mənfi 2. 1-i də bu tərəf atırıq, çıx 1. Loqaritm 3-dən x, mənfi 2 qarşıya düşəcək, çıx 2 dənə loqaritm x-dən 3, çıx 1, bərabərdir 0. Biz bilirik ki, burada bir əvəzləmə eləyəcəyik. Loqaritm 3-dən x-ə bir t deyiriksə, o zaman loqaritm x-dan 3-də 1 böl t olacaq. Yəni bunun tərsi olacaq. T çıxılsın, 2 vur 1 böl t, çıx 1 bərabərdir 0. Buradakı loqaritmik ifadə sıfırdan fərqli bir ədəd olduğu üçün, mən t-yə vururam. T kvadratı çıx 2, çıx t bərabərdir 0. Bax, bu şəkildə yazıram, Viet teoremini tətbiq edəcəm. O zaman biz hasil mənfi 2, cəmi müsbət 1 olan 2 və mənfi 1-i tapırıq. Gəlib tətbiq edirik. Loqaritm 3-dən x, axı t-ni tapmışam mən, loqaritmini tapmamışam. T-ni yerine 2 qoyanda onda x olacaq 3-ün kvadratı, yəni 9. Bu bir cavab. Loqaritm 3-dən x-i bir dəfədə mənfi 1-ə bərabər eləyəndə x üstü 3 üstü mənfi 1 olur. Yəni x üstü 3-də 1. Bu da ikinci cavab. Və deyir, tənliyin kökləri cəmi, yəni həmin 9 ilə 3-də 1-i toplayıb 9 tam 3-də 1 yaza bilərik. 24-cü misaldan davam edirik. 3 vurulsun, 2 üstündə x çıxılsın 1, üstə gəl. 2-nin kubu bölünsün. Baxın, qüvvətlərdə çıxma varsa, bunu əsası eyni saxlamaqla bölmə. 25-i də bu tərəfə atırıq. Bu dəfə bu eyni olduğuna görə buna bir t əvəzləməsi edəcək. Yəni 2 üstündə x çıx 1 2 var. Bu t olacaq. 3t çıxılsın 8 böl t çıx 25 böyüdü 0. Hər tərəfli t-yə vururuq, çünki t 0-dan fərqli bir ədəddir, üstü funksiyadır. 3t kvadratı hətta müsbətdir deyə heç bir işarə dəyişimi olmayacaq. Çıx 8, çıx 25t böyüdü 0. Yanaşı yazırıq t'ləri. Hər tərəfli 3-ə bölürəm, Viet'i tətbiq eləmək istəyirəm. Siz kökləri diskriminantdan da tapa bilərsiniz. Bunun kökləri 3-də 1 və deməli 8 olar. Biz baxaq, nəysə işarə səhvi etmişikmi? 3 böl yazdıq. Hə, burada üstə gəldi. Burada deməli üstə gəldi. Burada üstə gəldi. Bax, biz burada bir dənə xəta etmişik müsbət məsələsində. Çünki burada müsbət 2-nin kubudur uşaqlar. Biz mənfi kimi yazmışdıq. Diqqətli olaq. Hasil 3-də 8 eləyəcək. Cəmi isə bunun əksi 3-də 25 eləyəcək. Yəni 8 tam 3-də 1. O zaman ədəd oxunda biz hələ t-dən danışırıq. T-ləri qeyd edirik. 3-də 1, 8 intervalladıq. Plus minus plusumuzu yazdıq. Yəni mənfi sonsuzluqdan 3-də 1-ə, bir də 8-dən müsbət sonsuzluğa. Fikir verdiniz. Biz t-ni tapdıq. Yəni bunu tapdıq. Üstü funksiya. Bax, bu aralığı təhlil edəsəm. Kiçikdir, 3-də 1 ola bilməz. Yəni 3-də 1-dən kiçik ola bilməz. Niyə? Çünki buradan həmişə müsbət çıxır. Ən kiçik 0 çıxa bilər. 2 üstə 0 1 eləyir. 1 3-dən kiçik ola bilməz. 2 üstə 2 3-də həmişə böyük ədəd eləyir də 3-də 1-dən kiçik ola bilməz. Ona görə bu hissə kənar kökdür. Biz bunu böyükdür 8. Bu hissəsini ayıra bilərik. Yəni t-nin bu hissəsi doğrudur. O zaman bu artan olduğuna görə bu hissələrdə də böyük olmalıdır. Yəni 1-dən böyük olduğu üçün
qüvvəti də 3-dən böyük olmalıdır. Əsas 1-dən böyük olanda qaydamız budur 2-dir. Hər tərəf müsbət olduğuna görə kvadrata yüksəldirik. X də 3-ü kvadrata yüksəldəndə 9, 1-i bu tərəfə atanda 9 ilə 1 eləyəcək 10. Yəni düzgün cavab olacaq 10-dan müsbət sonsuzluğa. 25-ə baxırıq. 25. Sabit həqiqədir. Aşağıdakılardan hansı ödənilsə, həmin, baxın, diferensiallanandır, yəni törəmə tapması mümkündür. Bu funksiyanın hasili artan olar nə deməkdir? Törəməsi böyük bərabərdə 0. Yəni bu aralığı axtarır. Mənfi A əmsal olduğu üçün qalır F törəmə. Bu da olmalıdır böyük bərabərdə 0. Bax, biz nəyə fikir verəcəyik? Hasil olması üçün müsbət vur, müsbət olmalıdır. Bunun müsbət olması üçün ya axtarmalıyam A mənfi törəmə böyükdür 0, təbii ki, bərabərlik halı da ola bilər. Və yaxud da mənfi vur mənfi, yəni A-sı müsbət, törəməsi mənfini axtarmalıyam. Çünki bu mənfi burada müsbət qoyanda mənfi eləyəcək. Yəni mənfini mənfiyə vuranda müsbət eləyir, ya da müsbəti müsbətə vuranda mənfi eləyir. Mən baxıram ki, A-sı mənfi olanda törəməsi müsbət olmalıdır. A variantı deyil, 1 ilə əlaqəsi yoxdur. A-sı müsbət, törəməsi müsbət olmaz. A-sı mənfi, törəməsi müsbət isə ola bilər. D variantı. Baxın, düzgün cavab olacaq D variantı. Bu da 25-ci sual. 26-cı sualla davam edirik. Çevrə xaricinə təqribən çəkməyə çalışıram. Bərabəryanlı trapesiya çəkilmişdir. Bax, C-ni yazdım. Oturacaqları 5 və 7-dir. Deyir ki, onun yan tərəfinə baxın. Bir çevrənin xaricində dördbucaqlı varsa, qarşı-qarşıya duran tərəflərdən cəmi bərabərdir. Yəni 2C bərabər olur 12-yə, C bərabər olur 6-ya. O zaman bizim axtardığımız yan tərəf 6-dır. 27-ci sualla davam edirik. Loqaritm 5-də 1 çıxılsın 3x kök altında. Təyin oblastını tapın. Təyin oblastını tapmaq üçün biz nəyə fikir verməliyik? 1. Loqaritmanın daxili müsbət olmalıdır. O zaman mənfi 3x böyükdür mənfi 1-dən, x kiçikdir 3-də 1-dən. Bu 1. İkincisi isə kökün 6 ki var, bu gördüyümüz ifadə, bu özü böyük bərabərdə 0 olmalıdır. Bu 0-1 arasında olanda loqaritmanın əsası, buna azalan loqaritmik funksiya deyilir. O zaman işarə dəyişir, 5-də 1 üstü 0. 1 çıx 3x kiçik bərabərdə 1-dən, mənfi 3x kiçik bərabərdə 0 olur, mənfiyə böləndə işarə dəyişir. 0-dan böyük, 3-də 1-dən kiçik, 0 daxil olmalı. Yəni kəsişməsi bu olacaqdır. Ədəd oxun çəksəzdə görəsiniz, 0-dan böyük, 3-də 1-dən kiçik. Kəsişmə. 28-ci sualla davam edirik, əziz şagirdlər. Baxın, 84 üstə gəl 8x çıxılsın x kvadratı bölünsün x üstə gəl 3-ün kvadratı kiçikdir 0. Bura hər zaman müsbətdir. Deməli, surət hər zaman mənfi olmalıdır ki, mənfini müsbətə bölündə mənfi alınsın. 84 üstə gəl 8x çıx x kvadratı kiçikdir 0. Amma bir dənə şərtlə x mənfi 3-dən fərqli olmalıdır. Mənfi 3 olsa məxrəc 0 olar. O zaman mən mənfiyə vururam. Çıx 84, işarə dəyişir, böyüdür 0. Bunun kökləri 6 və 14, mənfi 6 və 14-dür. Niyə? Cəmi müsbət 8 eləsin, hasili 84 eləsin. Biz dərhal ədəd oxu çəkirik. Mənfi 6-nı və 14-ü qeyd edirik. Bu arada mənfi 3 buradadır, bizim götürməyəcəyimiz ədəd. Kvadratın qarşısı müsbət olduğuna görə plus minus plusumuzu yazdıq. Böyükdür 0, bu aralıq olacaq. Mənfi sonsuzluqdan 6-ya, mənfi 6-ya, 14-dən. Onsuz da bizə mənfi 3-ü götürə bilmirik. Yəni bu aralıqlarda yoxdur. Heç bir problemi yoxdur. 29-cu misal trigonometrik tənlik.
Sinus 2x üstə gəlsin kosinus 2x bərabərdir kök altda 2, burada da sinus 3x. Kök altda 2-ni hər tərəfə bölürəm. Bunun əmsalı 1-dir deyə 1 kök altda 2 sinus 2x. Bunun əmsalı 1-dir deyə 1 kök altda 2 kosinus 2x. Kök altda 2-lər gedir. Burada qalır sinus 3x. 1 bölünsün kök altda 2-ni kosinus 45 kimi yazıram. Sinus 2x-i qabaqda yazıram. Yəni o düsturu daha yaxşı görəsiz deyə. Bunu sinus 45 kimi yazıram. Bilirsiniz ki, sinus 45-də 1 bölü kök altda 2 ya da kök altda 2 bölü 2 alınır. Kosinus 2x. Burada da sinus 3x. Sinus alfa kosinus beta, sinus beta kosinus alfa. Bu bizə sinus 2x üstə gəl 45-i verir. Bərabərdir sinus 3x-ə. Heç vaxt buradakı ilə buradakını bərabər götürüb həll eləməyə çalışmayın. O zaman biz atırıq bu tərəfə. Yəni onda başqa hallarda gəlir, yoxlamalı olursunuz və s. Ən rahat yol bunu bu tərəfə atdınız. Ən rahat deyəndə artıq biz sinus alfa çıxılsın, sinus beta düsturunun tətbiqini bilməliyik. 2 sinus bucaqlar fərqinin yarısı, bir də kosinus bucaqlar cəminin yarısı bərabərdir 0. 2-yə böldüm, getdi. Hasil 0-dırsa, bir dəfə sinus 3x-dən 2x çıxıram, x çıx pi bölü 4-ün yarısı 0 eləyir. Bir dəfə də kosinus 5x üstə gəl pi bölü 4-ün yarısı 0 eləyir. Sinus 0-ı harda alır? X çıx pi bölü 4 bölü 2-ni bərabər edirəm. Sinus 0-ı alır pi k-larda. 2-yə vuranda x çıx pi bölü 4 bərabərdir 2 pi k-larda. Çıx pi bölü 4-ü bu tərəfə atıram. Müsbət pi bölü 4 üstə gəl 2 pi k. Bu bizim bir cavabımız. Bəs kosinus 0-ı harda alır? Kosinus 0-ı alır pi böl 2 üstə gəl pi k-larda. Hər tərəfli 2-yə vuranda bu olur pi, bu da olur 2 pi k. Sonra 5x bərabərdir pi böl 4-ü çıxanda pi-dən 4-də 3 pi qalır. Hər tərəfli də 5-ə böləndə düşür məxrəcə. 20-də 3 pi üstə gəl 2 pi k bölünsün 5. Bu da bizim digər cavabımız. Bu da eləyəcək hansı cavab? 20-də 3 pi üstə gəl 5-də 2 pi k, pi bölü 4 üstə gəl 2 pi k. Təbii ki, k daxildir z-də. Videonu geri çevirərək və yaxud da saxlayaraq qaranlıq qalan hissələrə təzədən baxa bilərsiniz. 30-cu misaldayıq. Ədədi silsilə təşkil edən ABC 3 dənə ədəd var. Ədədi silsilə dediyinə görə biz bilirik ki, eyni məsafədə dayanan ədədlərin ədədi ortası ortadakına bərabərdir. Onda A üstə gəl C 2B-dir. Axı üçünün cəmi 9-a bərabərdir. A üstə gəl B üstə gəl C 9-dur. A ilə C 2B, bir dənə də B burada 3B 9-dursa B neçə olacaq? 3. B3-ü tapdıq. B3-dürsə, onda A ilə C 2 dənə 3, 6-dır. Yəni, bura A yazanda, bura 6 çıx A yazıram. Yəni, əslində ədədlər bu şəklindəymiş. Hamısı bir məsulluğa keçirdik ki, hesablamalar zamanı 3 məsulluqdan çıxaq. Bu ədədlərin ikincisinə, yəni birincisi qalır, ikincisinə 2 əlavə elədin, elədi 5. Üçüncüsünə 20 əlavə eləndə 26 çıx A olur. Və bu həndəsizdir. Həndəsizsə də eyni məsafədə olanda isə bunların hasili ortadakının kvadratını verir. Vurub açanda 26A çıx A kvadratı, 25-i də bu tərəfə atıram. Hər tərəfli mənfiyə vuranda A kvadratı çıx 26A plus 25 bərabərdir 0. Viye teoreminə görə bunun kökləri olur 25 və 1. Hasil 25, cəm 26. Buradakının əksi. Bura 1-dir deyə viyetə getdi. Amma mən 25-i gətirib bura qoysam, axı müsbət olmayacaq. Ona görə biz 25-i götürmürük. 1-i gətirib bura qoyuruq. Yəni, ədədlər olur 1, 3, 6-dan 1 çıxanda 5. 1, 3, 5. İndi həmin 1, 3, 5-in hasilini soruşur. Bu da bizim üçün eləyəcək 15. Baxırıq. Son 5 misal qalıb.
31-ci misal. Əziz şagirdlər, bu B variantını bacardığım qədər sürətli izah elədim. Bundan qabaqki, əvvəlki videoda A variantını daha geniş, detallı, daha uzun müddətdə izah eləmişəm. Hansısa bir detalda, hansı misalda, onsuz da oxşar misallarda eynisini, daha ətraflısını görmək istəsəz A variantına da baxa bilərsiniz. Bu 1 ola bilər. Çünki 1 üstü nə olur olsun 1 verir. Ona görə x çıxılsın 4-ü 1-ə bərabər eləyək. O zaman x çıx 4 1-dir, x 5-dir və ya x çıx 4 mənfi 1-dir. Modul müsbətə bərabər olanda bu şəkildə açırıq axı. O zaman x bərabər olur 3-ə. Təbii ki, x 3-ü götürməyəcək bu səbəbə görə. Çünki məxrəc 0 olar. Deməli, buradan bir kök tapdıq. Keçirik. İkinci məsələmiz. Bura nə olur olsun, a üstü 0 olsa bizə nəyi verəcək? 1 verəcək. Yəni, x kvadratı çıx 11x üstə gəl 28 böl x çıx 3-ü 0-a bərabərləm. Bunu çarpaz vuranda, təbii ki, x fərqlidir. 3-ü qəbul edərək, çarpaz vuranda, onda x kvadratı çıx 11x üstə gəl 28 özü 0 olacaq. Bu da axı 7 və 4-dür biyyətə görə. Hasil 28 cəm 11. İndi burada da 4 kənar kökdür. Axı mən 4-ü gətirib burada yerinə qoyanda, bura 0 olacaq. Sən 0 üstü hər hansı bir ədədi necə 1-ə bərabər eləyə bilərsən? Bu boşluq olur axı, mənasız olur. Ona görə buradan da ikinci kök 7 tapdıq. 7 olar. Deməli, birincidən 5 tapıldı birinci haldan. İkinci haldan 7 tapıldı. 5 ilə 7-nin cəmi təbii ki 12 etməkdədir. 32-ci sual. Həcmi, silindirin həcmi pi r kvadratı h-dir. Yəni s oturacaq orasın h. Bunu verib 16 pi. Pi'lər gedir, r kvadratı h eləyir 16. Bizə deyir ki, onun tam səthinin sahəsi ən böyük olsun. Deməli, mən ora gətirib maksimum nöqtəni qoymalıyam. Ən böyük, ən kiçik qiymətlərdə törəməyə gedir. Törəmənin tətbiqi ilə misal həllərində. S tam, yəni 2 pi rh, üstə gəl 2 dənə pi r kvadratı. Bu S tamın düsturudur. Bunun törəməsi 0-a bərabər edilməlidir. O zaman biz nə edəcəyik şagirdlər? Burada radiusu nə qədər olmalıdır deyəndə radiusa görə törəmə tapacaq. Və h nə gəzir burada? H-ı buradan tapacaq. H 16 böl r kvadratı daxı. Gətirib yerinə qoyuruq. 2 pi r vurulsun 16 böl r kvadratı. Üstə gəl 2 pi r kvadratının törəməsi 0-a bərabər olsun. R-in biri gedir. 32 pi bölünsün r. Üstə gəl 2 pi r kvadratının törəməsi. İndi biz törəmə tapanda nə edirik? Buradakı 32 pi əmsaldır. Yəni 32 pi vurulsun 1 böl r-in törəməsi 1 böl r kvadratı eləyir. Üstə gəl 2-nin törəməsi düşdü qabağa kvadratda. Bu da olacaq 4 pi r bərabərdir 0. Ortaq məxrəc gətirəndə vururuq mənfi 32 pi üstə gəlsin. Bu da çarpaz vuranda 4 pi r kubu. Radius hər hansı bir ədəddir. Çarpaz vuranda 0 eləyəcək. Mənfi 32 pi üstə gəlsin 4 pi r kubu. 4 pi r kubunu saxlayıram. Mənfi 32 pi o tərəfə atıram ki, müsbət olsun. Gedir. 4-ə böləndə 8. Deməli, axtardığım radius 2 olmaqdadır. Axtardığımız radius 2 olmaqdadır. 33-cü sualdan davam edirik. Kəsik konusun, baxın, təqribən çəkməyə çalışırıq. Aha. Kəsik konusun doğranı m-dir. Kəsik konusu nədir? Yəni bunu yuxarıya tamamlayanda bu tam konusu idi. Bu hissəni kəsib götürüblər. Bu olur balaca r, bu olur böyük r. Oturacaqla 45 dərəcə əmələ gətirir. İlk ağlımıza gələn, buradan hündürlük yaradıb düzbucaqlı, üçbucaqlı. Onda burada 45 olur. Hipo m-dirsə, a kök altda 2-dir. Yəni, bura m böl kök altda 2, burada m böl kök altda 2 olacaqdır. Bunu da bura ilə birləşdirirəm. Balaca r, böyük r. İndi bununla paralel olduğuna görə bura r-dirsə, burada balaca r olacaq. Onu deməyə çalışıram.
Ox kəsiyinin diaqonalı, bu ox kəsiyinin diaqonalı budur. Baxarkən gördüyümüz həmin bu trapesiya ki var. Bunun diaqonalı yuxarı ilə bir beta əmələ gətirir. Onda aşağı oturacaqla bir beta əmələ gətirəcək. Bizə deyir ki, kəsik konusun yan səthi. Kəsik konusun yan səthinin düsturu PL, R plus R-dir. Baxın, gəlin tapaq. S-yan bərabərdir pi, L-in yerinə, doğranın yerinə M qoyuram. Mənə R plus R lazımdır, bax bura. Bunu da cavablara fikir verin, kotangenslər var da cavabda. Onda kotangens betanı tapacaq. Kotangens beta bərabərdir bitişik katetin qarşıdakı M böl kök altda 2-yə nisbəti. Bunu da çarpaz vuranda R plus R bərabərdir M böl kök altda 2 bir kotangens betadır. Yəni həmin bu düstur R plus R-in yerinə qoyulacaq. M böl kök altda 2 kotangens beta. O zaman S-yan bərabər olur pi M kvadratı kotangens beta hər tərəfli kök altda 2-yə bölüb vurub, daha doğrusu irrasionallıqdan azad edirik. Bu zaman düzgün cavab C variantı olacaqdır. Diqqətlə baxa bilərsiniz. Əvvəlki videoda daha geniş izah eləmişəm. 34-cü tapşırıq. Baxın, bunun iki üsulunu dedik. Birinci üsul, məxrəzdəki fərqlər eyni, surət eynidirsə, surəti vururam sayına, sayı n-dir, deyəcəm hardan tapdım. Və nə edirəm? Məxrəzdə də birincini vururam axırıncıya. Cavab n. Buradan da 2-ni çıxardanda qabaqdakı 2-yə vurulur. Bu şəkildə bir cavab alınır. Bu da eləyəcək C variantı. Niyə görə? Çünki n-in yerinə 1 qoyanda 2 vur 4 birinci alınır. 2 qoyanda ikinci alınır. 3 qoyanda üçüncü alınır. N qoyanda n-ci alınır. Yəni 5 dənə düzəltmək istəsən 5 qoyasan. 7 dənə də saxlamaq istəsən 7. Ona görə n-dir. Tutaq ki, birinci üsulu başa düşmədin. O zaman ikinci üsuldan istifadə edəsən. 2-də 1-dən çıxarsan. Bax, axırıncını, 2-nin üstə gəl 2-ni, vurarsan 1 böl məxrəzdəki fərqə. Məxrəzdəki fərq 2 olduğuna görə 1 böl 2-yə. Biz ortaq məxrəz tapanda bilirik ki, 4 vurulsun n plus 1-dir. Çünki buna ortaq məxrəz 4-in böl n-i gətirə bilərsən. Çarpaz vursaq, əslində 2-ni gətirə bilərik rahatlıqla. Bu şəkildə gətiririk. Baxın, buradan 2-ni çıxarsan n plus 1 daxı. Aha, bunun özü bəsdir. 2 bunun içindədir. Bunun nəyi çatmır? N plus 1-i çatmır. N plus 1-ə vurdum, çıxırsın. Bunun isə hər şeyi var. Vurulsun 2-də 1. Birlər gedir. Yuxarıda qalır n. Məxrəzdəki bu 2 2-yə vurulur 4. Bu da n plus 1. Bu da ikinci üsul. Yəni n qanun etməsidir. Birinci üsul daha sürətlidir. Bu da ikinci üsulun izahı. 35. Son misal. İntegraldan bağlıdır, müəyyən integral. Birinci işimiz təbii ki, integralını tapırıq. İntegralı tapan zaman qüvvətini bir dənə artırırsınız, bölürsünüz artırdığınızda. Bir ədəd gördünüzsə, yanına sadəcə x yazırsınız. B və A-nı qeyd elədim. Bərabərdir 6-ya. Bununla bu gedir 2. 2x kvadratı üstə gəl 3x, B-dən A-ya sərhədlər. Bərabərdir 6-ya. Bir dəfə B qoyuram. 2B kvadratı üstə gəl 3B. Çıxılsın. 2A kvadratı üstə gəl 3A. Bərabərdir 6-ya. 2B kvadratı üstə gəl 3B. Çıx 2A kvadratı çıx 3A. Bərabərdir 6-ya. 2B kvadratı çıx 2A kvadratının yanaşı yazıram. 3B çıxılsın 3A-nı yanaşı yazıram ki, vuruklarını ayıra bilim. 2-ni çıxartdım. B kvadratı A kvadratını da B çıx A, B üstə gəl A şəkildə müxtəsər mat üstü açıram. Buradan da 3-ü çıxardıram kənara. B çıxılsın A-nı çıxartdım çölə. Yerdə qaldı 2, yanında B üstə gəl A. Bir dənə də 3, bərabərdir 6. Axı bizə A üstə gəl, B üstə gəl 6-nı verib. Bunun yerinə 7 qoyuruq. 2 vur 7, 14. 14-ün üstünə 3 gəldim, 17. O zaman B çıx A bərabər olur. 6 böl 17. Düzgün cavab
Y variantıdır. Əziz və dəyərli şagirdlər, Uğur Mozaikası kanalına üzv olub növbəti videolardan xəbərdar ola bilərsiniz. Növbəti videolarda görüşənə qədər Allah'a əmanət olun.